Kurban İçtimai Birliği tarafında Respublika səviyyəsində müxtəlif cəmiyyət üçün aktual olan mövzularda debatlar təşkil edilir. Və bu il keçirilən forumun da əsas ideyası, əsas mövzusu məhz sahibkarlığın ibarətlə bağlıdır. Forum çərçivəsində regionlarda və Bakı şəhərində ekspertlərlə görüş, təlimlər, daxili turnirlər formalı keçirilib. Bugün son mərhələdə biz iştirak edirik. Son mərhələyə Bakıdan və Biləsuvar rayonundan komandalar artıq finaldadılar. Dəyərli debatçılar, hər biriniz Respublika Gənclər Debat Forumu Faiz Kimin adı, final mərhələsi, mükafatlandırma və bağlanış mərasimində görməkdən məmnunluq duyuruq. Tez bir zamanda indi artıq biz 7 natiqimizi, qalibimizi, finalçımızı biləcəyik və özəl hüquq qalibə təqdim olunacaq.